Ay cənab prezident, baxın. Baxın cənab prezident, Allahdan sizə uzun ömür arzu edirəm. Can sağlığı arzu edirəm. Və Azərbaycan Respublikasının daima ali baş komandanı kimi sizi görmək istəyirik. Çünki siz olmasanız, siz olmasanız yerdəki o xırda belə deyək, kiçik vəzifəli məmurlar vətəndaşlara qan oturur. Hələ siz varsınız bunlar belədir. Axsu sakini Şamur Rüstəmovun evi bu ilin fevralında Axsuda baş vermiş zəlzələdən sonra qəzalı vəziyyətə düşüb. Şikayətçinin bildirdiyinə görə problemi ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də heç kim ona kömək etməyib. Mən Rüstəmov Şamov Fazlıoğlu Axsu rayonunda yaşayıram, Səfər Durğun küçəsində yeni məhəllədə yaşayıram. Üzümü tutub Ali Baş Komandanım cənab prezident İlham Əliyevə müraciət etmək istəyirəm. Müraciətim bu ilə bağlıdır ki, deməli 2019-cu ilin fevral ayının 5-dən 6-sına keçən gecə Axsu və Şamov İsmaili bölgəsində zəlzələ olmuşdu. Həmin zəlzələ nəticəsində mənim deyimə ciddi ziyanlar dəymişdi. Ziyanlar dəymişdi, ziyanlar budur. Deməli ziyanlar budur qardaş. Çəkin zəhmət olmasa. Baba dəymiş ziyan budur. Parça ilə, çit ilə, cındırla tutmuşam. Buranı da çəkin zəhmət olmasa qardaş. Belə. Bax budur. Baba budur. Baba budur vəziyyət. Budur. Belə. Baba gəl bax buranı çək. Baba aralanıb divarlar arasına baba quş ilan qurbağa çıpağa girməsin deyə arasına bab eləncə parça doldurmuşam ki evə quş girməsin. Gəl burada pol da çək qardaş. Gəl. Çək qardaş. Çəkün. Bala qaç görüm. Baba bu vəziyyətə düşün mənim evim. 7 baş, 7 nəfər külfətəm, cənab prezident, 7 nəfər külfətəm, mənim yaşadığım şərait budur, vəziyyət budur. Bu mənim evimin yeri betondur, evimin yeri betondur. Az yaşlı körpələr bu beton üstündə yatır, buradan hətta ilan, qurbağa, çıpağa, nə yerdə qurt-quş var, hamısı çıxır. Mənim körpə uşaqlarımın üstündə çıxır gecələr. Uşaqlarımı narahat edir. Qaç, gəl. Gəl, çək buranı qardaş. Buyurun, baxın. Ay xalqım, ay cənab prezident, baxın. Baxın, cənab prezident, Allahdan sizə uzun ömür arzu edirəm. Can sağlığı arzu edirəm. Və Azərbaycan Respublikasının daima ali baş komandanı kimi sizi görmək istəyirik. Şamur Rüstəmovun sözlərinə görə Axsu rayonu icra hakimiyyəti onun evini təmirə yazsa da iş icraçıları gəldikdən sonra bildiriblər ki, evin təmiri mümkün deyil. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Partlayıb, aralanır. Çöldən dayaqlar qoymuşam ki, uçmasın deyə. Bu böyür divarı çöldən buna dayaq qoymuşam. Bu divar gedir çölə. Çölə gedir, aşır. Deməli, belədir vəziyyət. Cənab prezident, cənab ali baş komandan. Vəziyyət belədir ki, vəziyyət o yerdən ki, 2019-cu ilin fevral ayının 5-dən 6-sına keçən gecə zəlzələ nəticəsində mən də öz evimin dəymişliyənlə bağlı Axsu rayon icra hakimiyyətinə müraciət elədim və qeydə aldılar ki, gəlib bağlayacaq. Üstündən bir neçə gün keçən özür gəldilər, baxdılar, dedilər ev qəzalıdır, ev sökülüb yerisi ilə əvəz ediləcək. Aradan bir 4-5 ay keçdikdən sonra mən, gəlin bura. Mən getdim icra hakimiyyətinə, mənə bildirdilər ki, sənin evin təmirə yazılır. Mən heç bir iradçat bildirmədən gəldim, oturdum, gözlədim təmirini. Gəldilər mənim evimə təmir etmək üçün. Təmir edəcək şirkət belə bir akt tərtib elədi. Sentyabr ayının 4-cü günü akt. Tərtib olunur ki, aşağıdakı tərkibdə Axsu rayonunun memarlıq və tikinti şöbəsinin müdürü Mirəli Qurbanov, Talet Tetimciyə işçi icraçı Mürsəl Gürməmmədov. Deməli, Axsu rayon Səməd Vurğun küçəsi sakin Rüstəmov Şamov Fazlıoğluna məxsus fərdi yaşayış evinin layihə smeta sənədləri əsasını təmir etmək üçün bağış keçirdik. Bağış zamanı məlum oldu ki, 05 fevral 2019-cu ildə baş vermiş təbii fəlakət nəticəsində divarlarda 3-6 sm enində çatlar əmələ gəlmişdir. Divarlar və tavan təhlükəli vəziyyətdədir. Odur ki, ev qəzalı vəziyyətdədir. Evi təmir etmək qeyri-mümkündür. Odur ki, aktı
aktı doğrulayırıq, aşağıdakı imzalarımızla təsdiq edirik. Aksu rayon rayonunun memarlıq və tikinti şöbəsinin müdürü qolu Mürsəl Qurbanov, Talih TTMC-nin iş icraçısı qolu Mürsəl Gülməmmədov və mən, yəni evin sakini Aksu rayon Səməd Vurğun küçə sakini Şamor Üstəmov. Hələ də bir xəbər yoxdur. Evin dedilər qəzalıdır, tikilməlidir, amma hələ bir qəzalı bizə bir hələ gedir bir cavab verən yoxdur. Cənab prezident, üzümüzü tutub səndən kömək istəyirik. Cənab prezident, bizə yar ol. Cənab prezident, özüm Füzuli rayonunda hərbi xidmətdə olmuşam. Yenə də sizin əmrinizlə nə vaxt qərar versiniz, əmr versiniz, əmrinizə mən hazıram. Allah sizə yar olsun. Siz də bizim səsimizi eşidib bizə köməklik göstərin. Mənə yox. Bu körpə qız uşaqlarına, 3 dənə qız uşağına.